bugünkü dərsimiz beynəlxalq ana dili gününə həsr olunur. Bu dilin keçirilməsində məqsəd məhvə məruz qalmış, məhv olmaq üzrə olan dillərin qorunması məqsədi ilə hər il keçirilir. Hər bir xalqın, ana dili hər bir xalqın varlığını təsdiq edən başlıca amildir. Bir millətin millət kimi formalaşmasında ana dili və onun əlifbası vacib rol oynayır. Çünki bu dildə bizim o ölkənin, o dövlətin tarixi, keçmişi, mədəniyyəti bu dildə, ana dilində öz əksini tapır. Bizim Azərbaycan dilimiz bizim milli sərvətimizdir. Və bu sərvəti qorumaq, gələcək nəsillərə ötürmək, onu inkişaf etdirmək, özünüz bilirsiniz ki, hal-hazırda qloballaşan bir dünyada bizim hər birimizin borcudur. Ulu öndər Heydər Əliyev dilimiz haqqında deyirdi. Bizim xalqımız əsrlər boyu çox çətinliklərə məruz qalmış, lakin öz mənliyini, milliliyini və dilini itirməmişdir. Mən istəyərdim ki, bu günlərim siz dilimiz haqqında öyrəndiyiniz şeirləri bizə ifadə edəsiniz. Gəlin birlikdə Ulu öndər Heydər Əliyevin dilimiz haqqındakı fikirlərini dinləyək. Çok zengin dilimiz. Çok böyle lezzetli dilimiz. Benim için Azerbaycan dilini bir şey demez. Milletin milliliğini saklayan onun dili. Uşaqlar, ana dilimizə həsr olunmuş Nigar gözəl bir şeir yazır. İstəyirəm ki, o öz şeirini ifa etsin burada. Buyur. Ətrini alanda güllərdən yazın, aşıqlar çalanda üç dilli sazın. Göy üzünün altın saçlı o qızı dilimin şövqü ilə parlayır hər an. Ahəngi edibdi dünyanı heyran. Biz bu dildə anlatılan hekayələr dinləyib, qəhrəmanlıqla dolu tariximiz var deyib qürur duyduq hər zaman. Mən bu dildə tanıdım Babəkir, Mübarizi. Mən bu dildə tanıdım Koroğlunu, Çingizi. Vətən üçün savaşan, ölüm ilə çarpışan neçə min igid adın mən bu dildə tanıdım. Öz dilin nəğməsi ilə, o füsunkar səsi ilə dünyalara tanıdan Xudayarı tanıdım. Bu dildə tarix yazan, qəlbi vətənlə çarpan mən şəhid qadın olan Arəstəni tanıdım. Bu dildə yazıldı tarix yaddaşım. Eşit, sən ey bacım, sən ey qardaşım, niyə dünya dillərində danışım? Mənim doğma dilim özü bir dünya, eşitsin kainat, qoy bilsin dünya. Dilim yaşayacaq deyən igidlər heç zaman sözündən dönən deyildir. Günəş tək, ulduz tək parlayan dilim yad dil kölgəsində sönən deyildir. Gülər və Gülşənin bu günlərin dərsimizə hazırladığı ana dilinə həsr olmuş şeir var. İstəyirəm ki, onu dinləyək. Gülər, buyur qızım. Qaçanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız laylanı anamız öz südü ilə içirib ruhumuza bu dildə gilə-gilə. Bu dil bizim ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizlə əhd-i peyvanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızı bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə verək. Gülşən, buyur. Ana dilim, səndədir xalqın əqli, hikməti. Ərəb oğlu Məcnunun dərdi səndə dil açmış. Ürəklərə yol açan Füzulinin sənəti. Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi varaqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan, şöhrətim saxlanır. Mənim adım sanımsan, namusum, vicdanımsan. Bizim uca dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların iddətindən, bu torpaqdan, bu yerdən, evin bağrında qopan yanıqlı nəğmələrdən.
Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Ey öz doğma dilində danışmağı ar bilən fasonlu ələbazlar, qəlbinizi oxşamır, qoşmalar, telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun. Buyur Məsumə, sən də şeirini de. Kim yatasan, qızıl gülə batasan. Hardan gəlir bu səs səda? Bəlkə dillər arxasında layla çalır gəlin ana. Dörd qulacıq bir yürüyü bənd eləmiş kəhkəşana. Layla çalır gəlin ana. Yelləndikcə kiçik yüyünük gedib dəyib bu ulduzdan o ulduza. Layla axır, çocuq baxır, bəs nə üçün mürgüləmir? Bayaq ana südü əmir, indi ana ruhu əmir. İllər ötdü, yaşa doldum, anladım ki ana dilim, ürəyimdən çıxmaz mənim, doğransam da dilim. Anladım ki sinəmdəki sözlər deyil, babaların nəfəsidir. Dizlərimə taqət, qüvvət, gözlərimə işıq verən, çənli beldə at oynadıb şimşəklərlə qoşa gedən igidlərin nərəsidir. Bu dildədir yüz abidə, min abidə, xilafəti parçalayan Babəkimin qəzəbi də. Məhv olsa da bu gün, bu dil, göy göl onda göy göl deyil, qoşqar onda qoşqar deyil, qız qalası qala deyil, öz dilini sən qala bil, qərbə şərqə işıq salan, Füzulini sən qala bil. Sağdır dilim, demək sağdır şərafətim, ləyaqətim, sağdır demək milyar dillik məmləkətim. O sahili bu sahilə birləşdirən Polad körpüm, qılıncımdır, günəşimdir mənim dilim. Sən də şeirini de görüm. Mən sənin dilinə dəymirəm cəllad. Gəl sən də bu ana dilimə dəymə. Sənin də bağın var, gülün var, çəkil. Bağında əkdiyim gülümə dəymə. Həsədlərlə baxdın çəmənimə sən. Gör bir nələr etdin vətənimə sən. Yan deyib od vurdun bədənimə sən. Altında atəş var, külünə dəymə. Mən ağa ağ dedim, qaraya qara. Sən məni istədin, çəkəsən dara. Hələ də sağalmır vurduğun yara. Gəl mənim yaralı könlümə dəymə. Buyur Cəmilə, sən şeirini de. Dilim, mənim kimliyim, pasportum, özümə öz hakimliyim. Mənim mənliyimin füsunkarlığı, danışan kamalı ağlıdır dilim. Millətin varlığı, yurdun varlığı, sənin varlığına bağlıdır dilim. Səni həm babamla, həm də nəvənlə bağlayıb uzadan tarix bağımsan. Dünənim sabahım üstəlik hələ, mənim söz hünərim, söz bayrağımsan. Sənsiz adım haram, vətənim haram. Ana südü kimi halalım dilim. Harda sən varsan, orada mən varam. Ey mənim ulduzum, hilalım dilim. Yaddaşlardan süzüldün sən zaman zaman. Gözəldir suları daşdan keçməsi. Yarandı dumduru dastan çəkməsi. Dilimizə həsr olmuş gözəl şeirlərdən birində ilham ifa etsin. Mənim dilim məğrur baxmış, üzərimdən gəlib keçmiş, ürəyimi dəlib keçmiş, oxların qanlı ucuna baş əyməmiş mənim dilim. Fatihlərin qol zoruna, dil zoruna, qılıncına, qırmanına baş əyməmiş mənim dilim. Baş əyməyəcək mənim dilim. Uşaqlar, bilirik ki, ana dilimizdə məşhur aforizmlər var, məşhur insanların dediyi aforizmlər var dil haqqında. Mən istəyirəm o aforizmləri siz səsləndirəsiniz. Nuray, buyur. Məhəmməd Peyğəmbərimiz demişdir, dil insanı dəyərləndirmək üçün vasitədir.
Aferin. Gülşen buyur. Heydər Əliyev demişdir, hər bir xalqın milliliyi, onun mədəniyyəti və inkişaf etməsi onun dilidir. Hüseyin. Tolstoy demişdi, dil mədəniyyətlə birgə boy atır. Gülər. Woodward demiştir, dil xalqın ruhunun təzahürüdür. Dil xalqın ruhu, ruh isə onun dilidir. Olmasa sən də aforizm de. Abiturxan demişdi ki, dil nə qədər böyük meydan aça bilsə, fikir də özünü o qədər azad hiss edər. İstəyirdim ki, dil sizin üçün nə ifadə edir? Dilağa, dur sən. Dil mənim üçün hisslərimizin, düşüncələrimizin ifadə etdiyi ən gözəl vasitədir. Aferin. İlham buyur sən. Dil mənim üçün anadır. Hüseyin. Dil mənim üçün tarixdir. Düzdür uşaqlar, bugünkü dərsimizdən belə nəticəyə gəldik ki, biz həmişə dilimizi qorumalıyıq, onu inkişaf etdirməliyik və gələcək nəsillərə çatdırmalıyıq. Ana dilimiz bizim həmişə qürurumuz və fəxrimizdir.